Salam dəyərli TV izləciləri, hər birinizi salamlayıram. Bu gün sizə Xırdalan şəhərində 6 qarajlı 3 otağlı evin təqdimatını edəcəm. Gördüyünüz kimi bu deməli evin ətrafında olan evin qarısındakı küçədir. Genişmələr bir küçəsi var. Yandakı evlər hamısı 2 mərtəbəli evlərdir. 6 qarajlıdır. Deməli ev paket kərişadır. Bu dəz bir tərəfi çuhtaşla inşa edilib. Evimiz indi isə daxil oluram evin həyətinə. Həyət Hayatı hissəsi də gördüyünüz kimi belə ki onlar ikinci mərtəbə yaşayışa qalxır. Evimizin yan tərəfində belə geniş bir yeri var. O bir tərəfə də gördüyünüz kimi genişdir. O çəkimi də ayrı-ayrılıqda göstərəm. Qeyd edim ki, ev şəxsi tikili olub. Hal-hazırda kirayədədir. Evin aşağı hissəsidir. Qaraj hissəsini çəkib sizə hissə göstərəcəm. Aşağı yaşayışdı deyil, qeyd elirəm. Gördüyünüz kimi bu qaraj hissəsidir. Geniş qarajı var. Burada kombi sistemidir və bir otaq da aşağıda aşağıda belə balaca, kiçik, balaca bir otağı var. İndi isə qalxıram ikinci mərtəbəyə, ikinci mərtəbəni çəkib sizə göstərəcəm. Evimizin pəncərləri plastikdir, dəmir səf qapısı var. İndi isə daxil oluram evin içərisinə. Hal-hazırda dəhlizdən çəkirəm. Giriş hissəsi də evin. Tavanı çəkib göstərərəm. Deməli, dəhlizin sol tərəfində mətbəximiz yerləşir. Belə gözəl bir mətbəxi var evin. Yataq otaqlarımdan birinsə çəkib göstərirəm, yataq otağımızdır. Pəncərəsi maneyəsizdir, qeyd etdiyim kimi e, ara məsafə var evlərin arasında. İkinci yataq otağım göstərirəm sizə. Bu ikinci yataq otağıdır. Yeri taxta poldur. Tabanı sağda şəkildə təmir edilib, gördüyünüz kimi. Sol tərəfdə sanozeer qoşağıdır. Göstərəm sizə. Psanozerdir, belə bir geniş psanozer var. Qazı, işığı, suyu, kanalizasiya xətti daimidir. Bu da bizim qonaq otağımızdır. Tam şəkildə çəkib sizə göstərirəm. Qonaq otağında pəncərəsi küçəyə baxır. Təmir barmaqları var pəncərələrin. Gördüyünüz kimi. Qeyd eliyim ki, evimiz 7 nömrəli məktəbin 50 metrlik məsafəsindədir. Əsas mərkəzi yoldan Heydər Əliyev prospektinə əsas marşruta məsafəsi 400 metrədir. 135 nömrəli marşrutun yaxın bir məsafəsindədir. 7 nömrəli məktəb yanındadır. Qeyd edirəm, sənədi bələdiyyə sənadıdır. İlkin qiyməti 52.000 manat təşkil edir. Qeyd eləyim. Sizə tam şəkildə çəkdim, ətraflı göstərdim. Arzu edənlər bizimlə əlaqə saxlaya bilər. Böyük məmnunətlə bevisi təqdim edəcəm. Evimiz çox gözəldir. Qeyd elirəm ki, şəxsi tikili olub. Yəni bu ev maklertikmi. Sütunların görürsüz, qoşa daşdır, hamısı. Evin qabaq hissəsi nəbəstəli gördüyünüz kimi. Bir sözlə ev çox gözəl bir evdir. Arzu edənlər bizimə əlaqə saxlasın. Böy məmnuniyyətlə evinizi təqdim edəcəm evimizin sənədli bələdiyyə sənədidir. İlkin sənədli eskiz layihəsi var. Tam şəkildə məlumatlandırdım. Sizi izlədiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun.